Hər vaxtınız xeyir. 1997-ci il avqustun 2-sinə qədər olan xidmət dövründə Azərbaycanın ərazi bütövlüyünün, müstəqilliyinin müdafiəsi ilə əlaqədar hərbi xidməti yerinə yetirərkən və ya həqiqi hərbi xidmət dövründə xəsarət almış, həmçinin xəstələnmiş və əlilliyi müəyyən edilən hərbi qulluqçulara, eyni zamanda daxili işlər orqanlarının əməkdaşlarına, həmçinin onların vərəsələrinə bir dəfəlik ödəmənin verilməsinə başlanıldı. Təbii ki, bu proses Azərbaycan Prezidentinin 2021-ci il 23 dekabr tarixli fərmanına əsasən icra olunur. Bu barədə danışacaq studiyamızın qonağı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimovdur. Xoş gördük. Anar müəllim, bilirik ki, bu birinci Qarabağ müharibəsi iştirakçılarına verilən bir dəfəlik ödəmələrdir. Ümumiyyətlə, nə qədər məbləğ əhatə edir, ümumiyyətlə, kimlərə şamil olunur? Bu barədə fikirlərinizi alaq öncə. Düz buyurursunuz, proqram özü əhəmiyyətli proqramdır. Əslində, bu yeni sosial dəstək proqramıdır və cənab prezidentin dəstəyi ilə, Ali Baş Komandanın tapşırığı ilə bu silahlı qüvvələrdə vətən uğrunda xəsarət almış bizim vətəndaşlarımız, hərbi qulluqçularımız və daxili işlər orqanlarının əməkdaşları əslində 11 min bir kontingenti əhatə edəcək və sosial dəstək proqramı ilkin mərhələdə və bu sevindirici haldır ki, ərazi bütövlüyü, müstəqilliyi müdafiəsi ilə əlaqədar, eyni zamanda hərbi xidmət vəzifələrini yerinə yetirərkən, eyni zamanda xidmət müddətində əlilliyi müəyyən etmiş şəxslər proaktiv şəkildə bir dəfəlik ödəmələrini alacaqlar. Proaktiv dedikdə biz burada nəzərdə tuturuq ki, bu ödəmələr bir dəfəlikdir və əsasən də 2 avqust 1997-ci ilə qədər müddəti əhatə edəcək. Bu da onunla bağlıdır ki, həmin müddətə qədər ölkəmiz yeni müstəqilliyini əldə etmişdi və həmin zaman hərbi qulluqçuların belə deyək, dövlət icbari şəxsi sığortası yox idi qanunvericilikdə və ona görə də dövlət növbəti, dövlət başçısının növbəti humanist adımı ilə də müharibə əlilliyi olan şəxslər, hansı ki, 1-ci Qarabağ müharibəsinə aiddir, onlara da bu sığorta haqları kim ki vaxtilə almamışdı, bu proaktiv şəkildə bu ödəmələri alacaqlar. 1-ci dərəcəli əlilliyi olanlar 8800, 2-ci dərəcəli əlilliyi olanlar 6600, 3-cü dərəcə 4400. Bu bir dəfəlik ödəmədir, proaktiv şəkildə həyata keçiriləcək. Bu da deməkdir ki, vətəndaşlarımız heç bir sənəd təqdim etmədən, heç bir quruma yaxınlaşmadan SMS alacaqlar və SMS-lərlə onlar öz bank hesablarına bu vəsaitləri alacaqlar və istifadə edə biləcəklər. Burada vacib məqamlardan biri odur ki, bəzi hərbi qulluqçularımız artıq dövlət tərəfindən müəyyən sosial ödənişlər alırlar. Ona görə onların bank kartları var və bu ödənişlər artıq bugündən onların hesablarına oturmağa başlayacaq. Bəzi bizim hərbi qulluqçularımız, onlar ilk dəfə hər hansı bir sosial ödəniş alacaqlar, amma onlar şəxsiyyət vəsiqələri ilə Beynəlxalq Bankın filiallarına yaxınlaşdıqca, şəxsiyyət vəsiqələrini təqdim etdikcə, onlara da artıq bank kartları sifariş olunub və beləliklə də heç bir, belə deyə də, bürokratik əngəl olmadan rahat bir şəkildə, çünki biz bilirik ki, əslində, bu hərbi qulluqçularımız bir müddətdir bunu gözləyirdilər, bu ödənişləri. Çünki hələ 2018-ci ildə cənab prezidentin prezident seçkilərindən sonra ilk fərmanlardan biri bu müddətdə şəhid ailələrinin sığorta ödənişi məsələsi həll olundu və bu da proqramın əhəmiyyəti ondan ibarətdir ki, əslində, ilkin mərhələdə şəhid ailə üzvlərimizin ödənişləri həyata keçirildi və bu mərhələdə artıq müharibə və əlilliyi olan şəxslərin ödənişləri həyata keçiriləcək və proqram ümumilikdə əhəmiyyətli proqramdır, həm də ona görə ki, burada həm hərbi qulluqçular, həm daxili işlər orqanlarında çalışanlar, eyni zamanda üstündən təqribən 25-30 il keçib və bəzi bizim hərbi qulluqçularımız, Allah rəhmət eləsin, ala bilməmişlər öz ödənişlərini və düşünürük ki, onların vərəsələri də bu hüququ qazanacaqlar və rahat bir şəkildə bu bir dəfəli ödəməni istifadə edə biləcəklər. Bu proqram geniş bir proqramdır. İlkin mərhələdə təqribən 70 milyon manat xərclənəcək və düşünürük ki, əlbəttə ki, ölkəmizdə mərhəlli şəkildə müharibə, post-müharibə həssas təbəqələrinə aid
dövlət dəstək proqramı həyata keçirilir. Bildiyiniz kimi, əslində sırf bu proqramın icrası 21-ci ilin dekabrında tapşırıq verilmişdi. Həmin vaxtdan başlayaraq nazirliyimiz digər qurumlarla birlikdə əslində çalışdılar ki, vaxtı ilə bu şəhadətnamələr bilirsiniz ki, Sovet İttifaqı dağılandan sonra Bəli. Və müstəqilimiz yeni elan olandan sonra hətta bəziləri arxivlərdə belə deyə, vəziyyətlər elə də yaxşı deyildi, bəziləri hətta rus dilində idi. Biz proqram çərçivəsində düşünüldü ki, bizim vətəndaşlar əziyyət çəkməsinlər o tərcümənlə, onları arxivdə axtarmaqla. Ona görə belə bir elektron baza formalaşdı bu aylar ərzində və vətəndaşlarımız üçün 11 min belə hərbi qulluqçunu belə deyək, sənədləri arxivləşdirilməsi mümkün oldu və düşünürük ki, bu proqramın da ilkin mərhələsində həmin o sənədləri elektronlaşması mümkün olmuş hərbi qulluqçularımızın ödənişi həyata keçirilə biləcək. Növbəti mərhələlərdə düşünürük ki, sənədləri arxivdə tapılmayan və ya oxunmayan halda olan hərbi qulluqçularımız da olacaq, hansılar ki, vaxtı ilə onların da müharibə əlilliyi olub. Düşünürük ki, onlar xidmət keçdiyi orqanlara müraciət etsələr, oradan hər hansı bir əlavə sənədlər əldə edişdə və o sənədlər yenidən elektron sistemə daxil edilsə, bu imkan verəcək ki, onlara da rahat bir şəkildə, belə proaktiv şəkildə ödənişləri həyata keçirək. Yəni, bu proqram mərhəli şəkildə həyata keçirəcək və həmin vətəndaşlarımız ilkin mərhələdə hansılar ki, proaktiv şəkildə ödənişləri ala bilməyəcələr, amma əlavə sənədlər təqdim etməlidir. İlk növbədə öz xidmət etdiyi orqanlara müraciət edəcəklər. Ondan sonrası ya DOST mərkəzlərinə və Dövlət Sosial Müdafiə Fonduna müraciət edərək öz sənədlərini təqdim edə bilərlər, ərizələrini, şəxsiyyət vəsiqələrini və xidmət keçdiyi orqanlardan hərbi həkim komissiyalarının şəhadətnamələrini, hansılar ki, onlar sübutları ala bilsələr, biz də eyni şəkildə onların da ödənişlərini növbəti mərhələsində emal edib ödənişləri həyata keçirəcəyik. Anar müəllim, ümumiyyətlə indi bəhs etdiyiniz şəxslər indiyə qədər heç müraciət edən olub mu aralarında? Əslində bu proqram çərçivəsində belədir ki, qanunverici 2 avqust 1997-ci ildən sonra qüvvəmindir. Əslində 2 avqust 97-ci ildən sonra müraciət edənlər qanunverici ilə artıq onların bu hüquqları tənzimlənirdi və müxtəlif qurumlar tərəfindən, dövlət sığorta şirkəti tərəfindən həyata keçirilmişdi. Əsas problem bu müddət ərzində bu vaxtı ilə bu məsələnlə bağlı qanunvericinin təkmil olmaması və müəyyən hüquqların qanunvericiliyində əsas verən belə deyə də əsası olmadığı üçün ona görə bu həyata keçirə bilmirdi. Amma düşünürük ki, bu proqram çərçivəsində ona görə əslində bu ödənişlər ona görə bir dəfəli ödəmədir. Yəni bu deməkdir ki, yəni sığorta ödənişlərə bərabər tutulur və əslində dövlətin eyni zamanda qanunvericiliyin vaxtı ilə olmamasına zərər çəkmiş şəxslərə bu da bir dəstək tədbiridir və düşünürük ki, əlbəttə ki, bu tamamlayacaq digər bir dəstək proqramlarını. Çünki biz bilirik ki, məsələn, sırf post-müharibə kontingentinə aid dəstək proqramları bununla yanaşı digər bizim proqramlar da vardır. Bilirsiniz ki, paralel olaraq, məsələn, müharibə veteranlarının statusun verilməsi, təyinatı gedirdi, onların müavinat təqaüdlərinin ödənilməsi gedirdi və sonuncu belə bir islahat proqramı da cari ilin yanvar ayından başladı və bu da geniş bir proqram idi, hansısa ki, 3 milyondan artıq vətəndaşımızı və təqribən 2 milyard manata yaxın əlavə bir maliyyə zərfi tələb edən bir islahat proqramıdır və sevindirici halda ki, bu islahatın da çərçivəsində əlbəttə ki, dövlət bizim müharibə əlilliyi olan şəxsləri də unutmadı və onlara da aid əlavə dəstək tədbirləri nəzərdə tutuldu. Anar müəllim, az öncə qeyd etdiniz ki, həmin ödəmələr bugündən başlayacaq, məhz bugündən. Ümumiyyətlə, proses nə vaxta qədər davam edəcək, hər hansı bir zamanı var mı? Bu proqram, biz əslində proqram nəzərdə tutur ki, qısa zamanda bu ödənişlər keçsin. Çünki əslində bu müddət, bilirik ki, vətəndaşlarımız bir müddət gözləyirdi. Və düşünürük ki, bir çox sənədlər artıq emal edilib, inventarlaşdırılıb və
bu 11 minlik bizim vətəndaşlarımız əsas kəsindir ki, hansı ki bu ödənişləri ala biləcəklər. Növbəti mərhələdə əslində arxivlər artıq bir çox əksəriyyəti inventarlaşdırıb və bir çox hallarda yəqin ki, vətəndaşların özlərinin təşəbbüsündən asılı olacaq ki, onlar müraciət əsasında emal olunacaq. Əsas məsələ tapşırıq çərçivəsində qoyulmuş ki, qısa müddətdə bu proqrama başlanılsın və bir rahat bir şəkildə olunsun və düşünürük ki, əsas proqramın hədəfinə nail oldu. Bu proqram başlanıldı və 10 mindən artıq və hərbi qulluqçularımız bu ödənişi almağa başlayıblar və bir rahat bir şəkildə və düşünürük növbəti həftələrdə, aylarda da müraciət gəldikcə emal ediləcək və çalışılacaq ki, ən azından onlar da rahat şəkildə bu ödənişləri ala bilsinlər. Burada əsas məqamlardan da biri, bilirsiniz ki, bu vərəsə məsələsidir. Əgər şəxs vəfat edibsə, hər hansı ailə üzvlərindən, onun vərəsələrindən hansı formada ala bilər bunu? Burada proqramın özü də nəzərdə tutulurdu ki, maksimum dərəcədə humanist bir yanaşma olsun, maksimum dərəcədə geniş kütləni əhatə elə bilsin ki, daha çox bizim hərbi qulluqçularımız istifadə eləsin. Nəzərə alaraq ki, bir kəsimlər, vərəsələr vasitəsilə müraciət etməli olacaqlar. Onlar ilk növbədə düşünürük ki, burada bu proqramın hazırlıq mərhələsində müvafiq qurumlarla, Ədliyyə Nazirliyi ilə, notariat kontorlarla ünsiyyətdə müəyyən məsələlər artıq müzakirə olunur və düşünürük ki, əsasən burada vərəsələrin üzərinə düşən əsas məsələ ötəlik olacaq ki, onlar öz vərəsəliyini təsdiq eləsinlər, öz hüquqlarını təsdiq eləsinlər və vərəsəlik şəhadətnamələrini əldə edə bilsinlər. Bu məsələdə də digər qurumlar dəstək olacaqlar. Həmin o vərəsəlik şəhadətnamələri təqdim edildi ki, düşünürük ki, artıq bu bir dəfəli ödəmənin alması üçün hüquqda avtomatik olaraq yaranılacaq və düşünürük ki, bir rahat bir şəkildə əldə olunacaq. Siz vərəsəliyi, məsələn, qeyd elədiyiniz, məsələn, digər mən qrupları da kəsimlər də qeyd eləmək istəyirəm ki, məsələn, vərəsələrlə yanaşı bəzi kəsimlər olacaq, hansılar ki, 97-ci ilə qədər müharibə əlilliyi olub, amma ondan sonra reabilitasiya olunub, sağalıb, amma bu proqram onları da əhatə edəcək. Sonra bəzi kəsimlər, məsələn, bir müddət əvvəl onlar müəyyən ödənişlər alıblar sığorta çərçivəsində, amma tam məbləğ də ala bilməyiblər və bu fərq məbləğ də onlara ödəniləcək. Digər bir humanist yanaşmanla ibarətdir ki, məsələn, bəzi şəxslər 97-ci ilə qədər xəsarət alıblar, xəstələniblər, amma onların əlilliyin alınması bir az vaxt tələb edib və 97-ci ildən sonra bu baş verib. Amma yenə də proqram bunu nəzərə alır və onlara imkan yaradacaq ki, onlar da bu ödənişdən bəhrələnsinlər. Dediyim kimi, əsas burada məqsəd maksimum geniş təbəqəni əhatə etməkdir. Eyni zamanda rahat bir şəkildə bunun həyata keçirilməsidir. Çünki proaktiv biz qeyd edəndə əslində bilirsin ki, sosial xidmətlərin keyfiyyətin əsas meyarlarıdır, onların əlçatanlığıdır və biz bilirik ki, burada söhbət ən həssas təbəqələrdən gedir. Bəzi hallarda olur ki, bizim xüsusilə müharibə əlilliyi olan şəxslər, bunlar bəzi hallarda bunların belə deyə də evdən çıxması da çətindir. Bəziləri hətta qanunvericiliyi dəyişib, izləmək imkanı yoxdur. Ona görə elektron xidmətlər yanaşı bunun proaktiv edilməsi, yəni ki, vətəndaş özü də bilmədən sistem üzərindən hər hansı bir vətəndaşın, hərbi qulluqçunun hər hansı bir imtiyazı hüququ yaranırsa, sistem onu özü emal edir, o məlumatı və bilirsiniz ki, elektron sistemlər üzərindən bizim hərbi qulluqçuların, onların bir uçotu aparılmışdır və onların bizdə fərdi məlumatlar üzərindən artıq SMS üzərindən onlara məlumat gedir ki, məsələn, siz bir dəfəli ödəməyə, müavinətə, təqaüdə. İndi mən burada misalı daha çox müharibə əlilliyi olan şəxslər üzərindən gətirdim, amma məsələn, digər heç hərbiçi olmayan, məsələn, kimisə ailəsində artım var, yeni uşaq anadan olub. Hətta belə olan hallarda həmin valideynlərə SMS gedir ki, bəs təbriklər sizin uşağın anadan olması ilə bağlı, məsələn, bir dəfəlik müavinata hüququnuz yaranır və onlar da yenə nazirliyə deyil, artıq birbaşa banklara müraciət etməklə
şəxsiyyət vəsiqəsi rahat bir şəkildə təqdim edilmiş ki, bunu edə bilirlər. Digər tərəfdən bu proqram çərçivəsində biz əlçatanlığını qeyd elədik. Bəzi bugün elan edildi bu proqram. Biz hiss edirik ki, müxtəlif kəsimlərdə bu çoxlu suallar doğurur. Onlar eyni zamanda həm çağrı mərkəzinə zəng vururlar, həm də ki, çox rahat bir şəkildə nazirliyin əsas internet səhifəsində elə ilk səhifəsində yuxarı hissəsində birinci Qarabağ müharibəli əli olanlara dəstək, bir dəfəli ödəmə adlı bir hissə var. Orada fini daxil etməklə özlərinin bu siyahıda olmağını yoxlaya bilərlər. Siyahıda varlar, yoxdurlar. Varlarsa artıq birbaşa banklara yanaşa bilərlər. Çox sağ olun, Anar müəllim. Minnətdaram ki, suallarımıza cavab verdiniz. Buyurun. 1997-ci il avqustun 2-sinə dək olan xidmət dövründə Azərbaycanın ərazi bütövlüyünün, müstəqilliyinin müdafiəsi ilə əlaqədar hərbi xidməti yerinə yetirərkən və ya həqiqi hərbi xidmət dövründə xəsarət almaq alanlar, eyni zamanda xəstələnən və nəticədə əlilliyi müəyyən edilən şəxslərə bir dəfəlik ödəmədən danışdıq. Studiyamızın qonağı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimov idi. Görüşərik.